Ne maksadınlaşmışsınız? Çekmiyoruz. Şahsi istifade ediyorsun. Çekeniyorum. Bundan evvel meşgulluğunuz olup senin? Ben. Neyle olup? Narkotikler. Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş paytaxt sakini Anar Əliyev saxlanılıb. Bu barədə reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, ona məxsus ləhiş bağları sahəsindəki evin həyətinə baxış keçirilən zaman kultivasiya yoluyla yetiştirilen yaş halda çekisi 11 kilogram olan 201 adet çetenek yolu ve 720 gram qurudulmuş marihuana aşkar olunarak götürülüb. Anar Əliyev ifadesinde narkotik tərkibli bitkileri bir müddət evvel ektiğini ve xüsusi qulluq elədiyini etiraf edib. Faktla bağlı 42-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintak şöbəsinə göndərilib, istintak tədbirləri davam etdirilir.